Füzuli rayonunda az yaşlı uşağın ölümüyle nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Beyləqan-Horadiz yolunun Böyük Bəhmənli kəndindən keçən hissəsində 19BJ217 nömrəli Mercedes markalı avtomobillə təcili yardım maşına toxuşub. Qəza nəticəsində təcili yardım maşını yolun yatağındakı çökəkliyə düşüb, Mercedes-də olan 7 yaşlı Rusif namazlı hadisə yerində dünyasını dəyişib. Digər iki sərnişin 6 yaşlı Akşin namazlı və 33 yaşlı Nigar Namazova isə yaralanaraq ağır vəziyyətdə Zobucuq qəsəbəsində yerləşən Füzuli rayon mərkəzi xəstəxanasına aparılıb. Yaralıların vəziyyəti orta ağırdır. Fərqlə bağlı araşdırma aparılır. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Füzuli.